The New York Post'a istinaden haber veririk ki, Kate Luders, NASA'nın idarə edilən kosmik uçuşlar proqramına rəhbərlik edən ilk qadın olacaq. Qeyd edilir ki, Luders birinci olaraq Amerikanın Beynəlxalq Kosmik Stansiyasında idarə edilən gəmisinin işə salınmasına 9 il rəhbərlik edib. Kate Luders bundan başqa təyinatı NASA'nın başçısı Jim Bridenstine da özünün Twitter'ındakı səhifəsində elan edib. Onun sözlərinə görə Luders bu vəzifə üçün münasib insandır.